Hörmətli BİQ sertifikasiya imtahanına hazırlaşan və ümumən metodikaya marağı olan şəxslər, fevral ayının 15-nə qədər Mr. Time-dan xidmət aldığınız təqdirdə ödəyəcəyiniz məbləğ cəmi 5 manatdır. Bəs niyə 5 manat? Yəqin razılaşarsınız ki, ümumiyyətlə bu xidmətin dəyəri 5 manat ola bilməz. Bu sadəcə simvolik bir rəqəmdir ki, hər kəs platformadan rahat-rahat istifadə edə bilsin. Siz 5 manat ödədiyiniz anda sizə 12 mövzu aktiv olunacaq. Hansı ki, bu mövzuların içərisində BİQ və sertifikasiya çərçivə sənədinə əlavə olunmuş və ümumən yenilənmiş mövzular da var. Siz bu 12 mövzunun hər birinin video izahına baxacaqsınız. Chatbotda bilmədiyinizi Mr. Time-dan soruşacaqsınız. Sonra sizə mövzu ilə bağlı 10 dənə sual veriləcək. Hansı ki, 10 sualı səhv də eləsəz, düz də eləsəz izahlı suallardır. Onun izahına baxacaqsınız. Bilmədiyinizi yenə Mr. Time-dan soruşacaqsınız. Ondan sonra mövzu ilə bağlı sizə yekun sınaq gələcək. Bu mövzu sınağını eləyəndən sonra sizə bir hesabat veriləcək. Hansı ki, orada sizin üstün və zəif tərəfləriniz öz əksini tapacaq. 12 mövzudan əlavə sizə imtahan formatında bir dənə də fəsil sınağı aktivləşdiriləcək və üstəgəl bunlarla bərabər həftədə bir dəfə sizlə görüşəcək. Və o görüşdə dərsimizdə başa düşmədiyiniz, anlamadığınız hər hansı bir sualınız olarsa, rahat şəkildə müzakirə edəcəyik. Daha 5 manata başqa nə istəyirsiniz? Hər birinizə uğurlar.